Sumqayıt şəhərində təmizliyin qorunmasında mühüm əhəmiyyət kəsb edən ictimai dəstəyə nail olmaq məqsədi ilə təmizlik və yaşıllaşdırma işləri çərçivəsində iməciliklərin keçirilməsi ənənəvi hal alıb. İməcilik aksiyaları artıq təkcə şəhər mərkəzində deyil, eləcə də şəhər ətrafında həyata keçirilir. Bakı-Quba yolu istiqamətində reallaşan növbəti aksiya təmizlik departamenti əməkdaşları tərəfindən təşkil olundu. Aksiya zamanı ətraf mühit insan sağlamlığı üçün zərərli olan müxtəlif məişət tullantılarından tamamilə təmizləndi. Təmizlik aksiyasının keçirilməsində məqsəd insanların ətraf mühitin mühafizəsinə münasibətini dəyişmək, ictimaiyyətin diqqətini ekoloji problemlərin həllinə yönəltmək, əhalinin bu sahədə maarifləndirilməsini və təbiəti qorumağın mümkünlüyünü diqqətə çatdırmaqdan ibarətdir. İməcilik aksiyaları şəhərin digər ərazilərində də davam etdiriləcək. Bu bir faktor ki, təmizliyə riayət etmək, ətraf mühiti qorumaq hər bir vətəndaşın borcudur. Arzu edərdik ki, sakinlər ətraf mühitin çirklənməsinə imkan verməsinlər və nümunəvi hərəkətləri ilə şəhərin inkişafına öz töhfələrini versinlər. Güli Abbasova, Elbrus İsmayılov, Dünya TV.